Baş sponsor Zeytun Bağları. Sponsor Azerdoğuz. Akşamınız xeyir olsun. Ayurveda vaxt faydalı saatindir. Aparıcınız mənim, həkim diyetoloq Tutu Zeynalova. Qeyd edim ki, bugün de size çok maraqlı ve faydalı bir veriliş vəd edirik. Odur ki, ekranlara biraz daha yaxın əyləşin ki, həm aşbazımızın qeyri-adi menüsü ilə tanış olaq, mənə də maraqlıdır bugün de hazırlayacaq, həmçinin de çok maraqlı ve istedadlı qonağımızı daha yaxşı tanıyaq, daha doğrusu qonaqlarımızı. Çünkü bugün bir ailə üzvləri bizim qonağımız olacaq. Bugün biz uşaqlarımızın sənət seçimində valideynlərin rolu, valideynlərin məsuliyyəti, burada uşağın nə dərəcədə uğurlu olmasında təbii ki, istedad vacibdir, yoxsa başqa nüanslar var. Bütün bunları, bu yolları keçmiş insanlardan öyrənəcəyik. Nəzərinizə çatdırmaq istəyirəm ki, faydalı saat verilişi iş media məhsuludur və həftə içi 5 gün saat 6-dan 7-yə kimi mənim təqdimatımda ARB kanalında yayımlanır. Aşbazımız isə Ice Pub restoranının baş aşbazı Orxan Cəfərov bizimlə olacaq. Orxan, buyurun. Salam. Hoş gəlmişsən. Necəsən, Orxan? Çox sağ ol, siz necəsiniz? Sağ ol, şükür, yavaş yavaş. Çox maraqlı ingredientlər gördüm. Və maraqlıdır, mənə nə hazırlayacaq? Salat mı olacaq? Əvvəl düşündüm, salat olacaq. Sonra lavaşları gördüm. Bəli. Dedim, yəqin nəsə fərqli bir şey olacaq. Əslində, lavaşdan salat düzətmək olar. Amma biz bugün peynirli ət düzəldəcəyik. İlk öncə qazın üstünü, peçin üstünü qazanda düzəldəcəyik, qızdıracaq. Və hazır olandan sonra sınmayan şüşə qaba əlavə edib, atacaq sobaya, üzərinə pendir sobada. Lavaşı altına düzəcəyik, sadəcə qıraqlarında kənarları qızaracaq, gözəl görüntü olacaq. Maraqlıdır, gəl ingredientləri söyləyək. Tərkibi mən can əti işlədirəm. Can əti biraz baha olduğundan kim istəyər toyuğun sinəsini eləyər, filəsini eləyər, kimisi istəyər malat eləyər. Qırmızı lobya, biberlər, pomidor, soğan, holland pendir və lavaş. Vuracağım və üzərinə kaxı. Kaxı. Okey, göğərtləri gördüm, bəyəndim, çox faydalıdır və biz hər zaman deyirik ki, boşqabımızda nə qədər çox rəng varsa bir o qədər faydalıdır və bugün də elə Orxan da bu dediklərimi əməl etməyə çalışır. Hər verilişdə rəngarəng nəsə hazırlayırıq. Və növbəti qonaqlarımız. Əslində, iki qonağımız var. Və bir qonağımız digərinin anasıdır və çox istedadlı qızdır. Amma mənim anaya çox suallarım var, çünki uşağı hansısa bir sənətə yönətmək, orada maraq oyatmaq, burada valideyn rolu çox vacibdir, önəmlidir. Uşağın talantı da vacibdir, yəqin ki, bilmirəm, mən sənət sahəsində çalışmadığım üçün bu haqda çox dərin bilgilərim yoxdur. Amma istənilən halda çox gözəl skripka ifaçısı. Surə Rüfət və Surənin anası, müəllimə və kanun ifaçısı Natavan xanım Həsənova bugün bizimlə bərabər olacaq. Dostlar, buyurun. Xoş gəlmişsiniz. Nə qəşəngsən, Surə. Gəl bura, gəl yanıma. Gəl mənə düzünü de. Skripkada çalmağı özün istədin, ifa etməyi yoxsa mama məcbur elədi? Mama məsləhət gördü, çünki mən orada çox balaca idim. Neçə yaşında başladın skripkada ifa etmək? Ümumiyyətlə, musiqiyə həvəsi neçə yaşda yarandı? 4 yaş, 9 ay. Suriyan 4 yaş, 9 ayından skripka alətinə başlayıb. Və mən də ilk öncə sizləri və bütün bizi izləyən tamaşaçıları salamlamaq istəyərdim. Və ARB telekanalının rəhbərliyinə, sizlərə və bütün işçi heyətinə öz dərin minnətdarlığımı bildirirəm. Bugünkü gündə sizin gözəl verilişimizə bizi dəvət etdiyiniz üçün. Siz sağ olun ki, gəldiniz. Natavan xanım, bir valideyn olaraq və bir müəllimə olaraq necə düşünürsünüz? 4 yaş, 9 ay çox ərkən deyilmi? Uşağı hansısa bir, yəni bu təhsildir, yəni ki, musiqi təhsili almağa yönəltmək. Əslində, Surə anadan olandan, mən özüm qanun ixtisasından dərs deyirəm, qanun aləti ifaçısıyam. Azərbaycan Dövlət Akademik Filarmoniyasının Xalçalıq Alətlərinin Orkestrinin artistiyəm və həmçinin
Azərbaycan Dövlət Milli Konservatoriyasının baş müəllimi, sənətşünaslıq üzrə fəlsəfə doktoruyam və Suriya anadan olandan artıq evdə bütün günü tələbələrim, şagirdlərim, onlarla məşğul olurdum, özüm məşğul olurdum və Suriya bu musiqi sədaları altında böyüdü demək olar. Və bir faktor da var, Suriyanın babası Şuşadan anadan olub və bildiyiniz kimi Azərbaycan gözəl güşəsi Şuşada olan bütün uşaqlar, bütün insanlar mən deyərdim ki, o genetik olaraq çox istedadlı olurlar. Və Suriyanın da çox gözəl musiqi duyumu, absolut musluğu var və eşitmə qabiliyyəti. Amma burada əsas da faktor müəllim rol oynayır, ən birinci faktordur. Və Suriya 4 yaş 9 ayından əslində birinci onu musiqiçi etmək fikrində deyildim. Amma sonradan gördüm ki, hər tələbələr gedəndən sonra Suriya bütün tələbənin repertuarını başdan axıra qədər başlayır oxumağa. Hər təmiz, necə lazımdır, bütün çətin minizmları ilə. Və elə bir qərara gəldim ki, Suriyanı musiqiyə yönəldim və Suriyanın müəlliminə müraciət etdim. Çünki bilirdim bu müəllim Azərbaycanda çox güclüdür və bütün dünyada ən güclü skripka müəllimlərdən biri sayılır. Yəni, bugünkü gündə Azərbaycan üçün bu çox böyük bir qürur və fəxirdir. Belə insanın Azərbaycanda dərs deməyi, onun yəni, verilişlər bəs etməz o müəllim haqqında söyləməyə. Kimdən gelir söhbət? Fatima xanım İdiyatulna, əməkdar müəllim və professor Azərbaycan Üzeyir Hacıbəyli adına akademiyasının, musiqi akademiyasının professoru. Və Fatima xanımın İdiyatulnanın bütün dünyada ən gözəl musiqi ocaqlarında çalışan, oxuyan, İtaliyanın La Scala orkestrında çalışan tələbəsi var. Münihin adlı ən gözəl skripka məktəbi, Cüliarski Şkola və Münihin adlı məktəbi. Orada o, oxuyan şagirdi tələbəsi var. Sonra Germaniyada məşhur Börenbeit'in dirijorluğu altında çalışan orkestrda tələbəsi var. Bugünkü gündə səhnəmizin ulduzu olan demək olar skripka alətində Ceyla Seyidova, o Fatima xanımın yetirməsidir, Umida Abbasova, Aytan İbrahimova və bu müəllimin o belə fəaliyyətini gördükcə maraqlandıqca mən fikirləşdim ki, mən Suriyanı ancaq skripka alətinə qoyacağım. Yəni bu sizin qərarınız idi? Bəli, mənim qərarım idi. Çünki bildiyim qədər skripka ən çətin alətdir, yəni doğrudan da böylədir, alətlərin içərisində ən çətin alətdir musiqiçi. Sizcə seçim Suriyanın özündə olsaydı nə seçəcəkdi? Suriyada skripkanı seçəcəkdi, bilirəm. Çünki Suriya artıq uşaqlıq yaşlarına qulaq asırdı onlara və bir çox orkestrların konsertlərinə gedirdi. Və onları dinlədikcə çox bəyənirdi bu alətin səsini. Əslində bilirsiniz də, ananın hamiləliyini necə keçirməsi, bəli. Hətta döylənmədən öncə valideynlərin qidalanması uşağın sonraki taleyinə bəli, təsir bəli. Edir. Və əslində Suriyanın yəqin ki, musiqiyə olan sevgisi bəli, artıq ana bəhlində var. Yalnız. Bəli, mən hələ Suriya anadan olmamışdan qabaq bir ay özüm solo konsertdə ifa edirdim, solo, solist kimi ifa edirdim konsertlərdə. İfa edirdim, orkestrlarla çıxış edirdim müxtəlif və bunun da səbəbi var. Özüm imtihan verirdim, magistratura tələbəsi idim. Yəni. Və ona görə bunlar hamısı rol oynayır, dizdi. Və hələ bir gün gördüm ki, tələbə evdən gedir, Suriyə başlayır. Mən muğam dərsi də deyirəm, Milli Konservatoriyada deyirdim o vaxtlar. Və gördüm, tələbə gedəndən sonra Suriyə bütün muğamı başdan axıra qədər zümzümə edir. Maraqlı gəldi mənə, soruşdum, Suriyə, sən nə oxuyursan? Deyir, mama, bayat şiraz oxuyuram. Maşallah. Ümumiyyətlə, valideyn, əgər uşaq bütün günü evdə, bütün uşaqların valideynləri sizin qədər inkişaf etmiş, bu sahədə öz sözünü demiş olmur. Yenə də elə valideynlər var ki, bəzən doğrudan istedadlı uşaqdan uşağın istedadı gözdən qaçır, başqa yönə yönəldilir. Bəzən olur ki, uşaq elə bütün günü öz-özünə mahnı oxuyur deyə valideyn fikirləşir ki, mənim uşağım azdır, mütləq müğənni olmalıdır, xalq artisti olmalıdır. Bütün bunlar haqqında biz danışacağıq. Hələlik isə istəyirsiniz Suriyanın bir ifası gəlsin. Hansı ifa olacaq? Suriyanın ifa edəcəksin? Salih Dəmur, Edward Elgar. Aha. Çətin deyil bu ifaları öyrənmək. Mənə elə çətin gəlir sənin işin, açıq deyim sənə. Yox. Yox. Necə müəllimən yaxşı da öyrədir, yoxsa? Yaxşı. Həmişə yaxşı oxumusan dərslər, yoxsa olub ki, Fatima müəllimə istədim ki, bunu belə olmaz. Düz ifa etmirsən. Notu görmürsən, hansı notu? Belə də olub, belə də olub. Düzünü denən. Olur, olub. Olub, bu da olub. Bu da olub, o da olub. Heç olubmu ki, Suriyada demişsən ki, mama, mən istəmirəm artıq skripkada.
Getməyəcəm dərsə. Yox, heç vaxt olmuyor. Okey, əla. Və sonra qeyd edim ki, 10 yaşında 6 dənə birinciliyi olan bir balamızdır. Beynəlxalq müsabiqələrdə Suriya 6 dəfə artıq birinci yeri qazanıb, həmçinin Respublika laureatıdır, Respublika müsabiqəsinin laureatıdır. Bunlar haqqında biz danışacaq birazdan, Suriyanın nələtləri haqqında bütün o 6 birinciliyi necə qazanıb, burada bildirəm ki, valideyn də həyəcanlı olur və bir uşaq üçün əslində bugün bir çox uşaqlara örnək ola biləcək bir övladdır Suriya. Və gəl İfan gəlsin, eşidək. Səslənsin. Aha, buyur. Verilişimizin baş sponsoru zeytun bağlarıdır. Aparılan elmi çalışmalar da göstərir ki, zeytun yağından istifadə edən insanlarda ürək-damar xəstəlikləri, şəkərli diabet və digər xəstəliklərin riski daha aşağıdır. Həmçinin güclü immun sisteminə sahib olmaq istəyirsinizsə və viruslarla mübarizədə daha güclü olmaq istəyirsinizsə, mətbəxinizdəki yağ məhz zeytun bağları olmalıdır. Zeytun bağları ilə sağlam mətbəx, sağlam gələcək. Sponsorumuz Azərduzdur. Bir çox qidalarda yod çatışmazlığı olur ki, buna bağlı olaraq immun sistemi zəifləyir və zob xəstəliyi yarana bilər. Buna görə də güclü immun sisteminə sahib olmaq üçün və bu xəstəliklərdən qorunmaq üçün yeməklərinizə yodlaşdırılmış Azərduz əlavə edin. Azərduz, sağlam nəsillər üçün. Sizə Maliyojikdən danışım. Geyimlərinizdə sizə məxsus, özəl bir nüansın olmağını istəyirsinizsə, mütləq Maliyojika başvurun. Çünki xüsusi geyimlərdə xüsusi özəlliklər yaradırlar. Məsələn, tutu deyəndə ağla nə gəlir? Su iç gəlir. Və beləliklə, mənim gödəkçəmdə nə var? Su işarəsi var. Siz də belə qeyri-adi geyimlər və qeyri-adi hədiyələr etmək istəyirsinizsə, mütləq Maliyojika müraciət edin. Yeni brend olan Fillidən danışın. Yüksək keyfiyyətli bergamot ətirli Seylon çayı məhz Filli çayıdır. Yadınızdan da 90-cı illərdə bir çoxlarımızın evində uşaqlığımızı xatırladan xüsusi üzərində fil şəkli olan qablaşdırmada olan çay var idi və bu çay üzərində
fil olduğu için, filli olduğu için yüksek keyfiyyətli çay hesabı olunurdu. Ve size nostalji hisler ve nostalji dadı dadmak için fillini təqdim edirik. Astara düyü ise Astara'da tam təbii şəraitdə sizin için yetiştirilmiş organik düyülərdən paketlenerek hazırlanmış Astara düyüsünü təqdim edir. Hal-hazırda əlimdə gördüğünüz düyü Astara düyünün Haşimi düyüsü növüdür. Astara düyü ilə mətbəxiniz daha ləzzətli olsun. Baş sponsor Zeytun Bağları, sponsor Azərduz. Faydalı saat devam edir dostlar. Çok maraqlı qonaqlarımız var bugün. Küçük istedadlı qonağımız Sürə xanımdır, Sürə Rüfət və onun anası Natavan xanım Həsənova, kanon ifaçısı və həm konservatoriyada dərsdir. Və bugün də bizim qonağımızdır. Valideynlərin uşağın sənət seçimində rolundan danışırıq və Sürənin nailiyyətlərindən də birazdan söhbətimizi davam etdirəcəyik. Eləli, istəyirəm görüm, Orxanın yemək hazırlığı hansı yerdədir? Orxan, bir daha zəhmət olmasa, yeni qoşulan tamaşaçılarımız üçün nə hazırlayırıq və ingredientləri nədir və hansı mərhələdə bu haqda məlumat verək? Peynirli ət düzəldirik. Biz can ətinə düzəldirik bugün. Kimisi istəyər, yəni can əti biraz bahadır deyə. Kimisi istəyər toyuğun filesi ilə düzəldər, kimisi istəyər malat ilə düzəldər. Biz nə düzəldirik? İlk öncə vurdum əti yağa, öncədən qızmış qazanda ət, soğan, ardıcılığı deyirəm soğan, sonra biberlə pomidor vuracağım və sonra qırmızı lobya, göyərti və az keçup vuracağım, biraz da soslar vuracağım, soya sos, balizamik sos olmazsa problem deyil, evlərdə çox evdə yoxdur. Pişmə sırasında vuracaqsınlar. Bəli, ardıcılığı dedim mən və duz istiyot öz yerində və ondan sonra bunlar hazır. O soya sosu çox duzda olur, məncə duza ehtiyac yoxdur soya vurmaqda. Çox az, aşbazlar bilir ki, soya sos duzdursa, duzludursa tənzimləyirlər. Və sonra bunu sınmayan şişə qaba qoyub, altına lavaş düzəcəyik, sadəcə qıraqlarında görünüş üçün. Gözəl qızarır hazır olanda. Və üzərindən holland peynir, sürtkəcdən keçmiş holland peynir, sobaya qayacaq. 180-200 dərəcə 5 dəqiq, 10 dəqiqə peynirin əriməsi. Əriməsi lazımdır. Bu sənin öz icadındır, Ice Pub'ın özəl menüsündəndir, yoxsa necə? Ice Pub'da sözünüzü bu yoxdur, bu yemək yoxdur. Oxşar bir yemək var, taco var, Meksika yeməyi var, taco var. İngredient olaraq, tərkib olaraq demək olar ki, eyni tərkibdir. Sadəcə bu taco porsiyondur, bir nəfərin qarşısına gedən. Bu düzətdiyimiz evdə şam yeməyində bir ailənin normal yiyə biləcəyi qədər. Orxan artıq fikirləşir ki, bütün heyətə çatsın. Yəni onu demək istədi ki, mən taco pişirsəm havaya çatsın. Sonra mama yemək pişirməyə vaxtı var evdə mamanın, yoxsa necə? Hə, pişirir, özü pişirir, yoxsa hazır alır, gətirir? Yox, özü pişirir. Necə çatdırırsınız, Natavan xan? Çox çətindir, olduqca çətindir, amma çatdırıq, artıq rejimə oturmuşuq və sonra Bülbül adına orta ixtisas musiqi məktəbinin şagirdidir, artıq 6-cı sinifə keçdi və orada bildiyiniz kimi o məktəbdə oxumaq çox zordur. Çox çətindir, valideynlər də əziyyət çəkir, uşaqlar da əziyyət çəkir, müəllimlər. Siz də bərabər, uşaqlarla bərabər oxuyursunuz, yenidən təhsil alırsınız bəlkə. Çox gözəl məktəbdir, həm də çox çətindir. Olsun, əsas odur ki, sonra bəhrəsini görəcəksiniz. Mən istəyirəm, Sürənin nailiyyətləri haqqından danışaq ilk növbədə. Bunun çətin və rahat tərəfləri. Ümumiyyətlə, bugün belə istedadlı uşaqları kim maliyyələşdirir? Çünki qatıldığınız, mən baxdım, bu tədbirlər hamısı bir çoxu dünya səviyyəsində olan tədbirlərdir. Yəqin ki, burada getmək, xərclər var və s. və s. Yəni, kim qərar verir ki, məsələ gedib qatılacaq, bu sizin istəyinizdən olurmu, yoxsa hansısa bir qurum varmı bunu tənzimləyən? Biz Suriyə hələ birinci sinifdən artıq məktəbə daxil olan kimi konsertlərdə çıxış etməyə başladı və ilk konserti Yarad mədəniyyət evində oldu və artıq orada uşaq Sürəni tanıdılar və gördülər, yəni qabiliyyətinə bəyəndilər, bəli, və ondan sonra artıq bir çox tədbirlərə dəvət alırıq, konsertlərdə çıxış edirdi Sürə. Müsabiqələrə gəldikcə isə birinci müsabiqələrdən başladıq, Azərbaycanda keçirilən müsabiqələrdən başladıq, sonra isə artıq digər festivallarda iştirak etməyə başladıq. Maliyyələşdirməsi çox çətindir və bəli. Və çox vaxt valideyn, biz özümüz öhdəmizə götürürük bunu. Çünki uşağın gələcəyini düşünərək. Amma məsələn, bu sonuncu
müsabiqədə. Bu müsabiqə bu pandemiya ilə bağlı olaraq onlayn keçirildi. Biz yəni ora yeni bir proqramla Suriya video zapis elədi və göndərdi. Və o bu müsabiqədə çox bəyəndilər onu. Yəni nəticəsində bizi birinci yer veriblər və iki dənə də xüsusi diplom veriblər. Yəni birinci yerdən əlavə olaraq bu dəvət almışıq biz Fransanın Paris şəhərində Suriya Novosibirskın məşhur orkestri ilə Bright Brow Gümüş Kemanlar adlı orkestri ilə konsert verəcək və ikinci prizi isə digər bir festivalda iştirakidir. Bəli, Intercorder adlı. Yəni orada da müsabiqədə çox az bir sayda uşaqlar o prizi qazandılar. Grand Prix-dən sonra gələn bir mükafatdır. Artıq bu sonuncu müsabiqəsi oldu. İndi ümid edirik bu pandemiya dövrü bitsin, karantin İnşallah. Bitsin. Və siz həm də müəlliməsiniz. Bəli. Natıma xanım. Yəqin ki, sonra kimi belə istədadlı uşaqlar daha sonra necə istəyirsiniz, harada görürsünüz onu, bax, bu qədər əziyyət çəkirsiniz, maddi, mənəvi yatırım edirsiniz uşağa ki, həm onun həvəsi, həm onun istedadı inkişaf etsin, həm də dedi, biraz əvvəl dediniz ki, onu harasa gətirib çıxaraq. Bax, hara gətirib çıxarmaq istəyirsiniz, harada görürsünüz sürəni? Avropada hər hansı bir orkestrda, yoxsa Azərbaycanda solo fəaliyyət olaraq, bəlkə yenə də konservatorda müəllim olaraq, nə üçün yetişdirirsiniz? Bu, istəyirsiniz Suriya özü cavablandırsınız. Özünü harada görürsünüz Suriya illər sonra? Mən istəyirəm Azərbaycanı dünyada ən yaxşı skripka ifaçılarından biri olam. Dünyada? Yəni, Azərbaycanı bütün dünyada təmsil edim. Maşallah, inşallah biz də bunu i̇nşallah, istəyirik. Hə, belə bir məqsəd Suriya qoyub qarşısına, amma çox çətindir, çox zordur düzdür. Əməkdə tələb edir, çoxlu məşqlər. Yəni, hələ ki, gedirik. İnşallah, i̇nşallah yaxşı olar, yolu açıq olar. Mən inanıram ki, belə bilmirəm, mənim subyektiv fikrimdir. Ki, şans da önəmlidir. 1-0 öndə başlamışsan əslində. Çünki mama musiqiçidir. Evdə artıq təməli doğru qurulub. Məncə sizin övladınız olduğu üçün 1-0 öndə başlayıb. Və daha sonra da lazımlı gündə, lazımlı saatda, lazımlı yerdə olmaq şansı çox vacibdir. Bəli. Bir də müəllimin, güclü müəllim. Bu sənətdə mütləq güclü müəllimin olmağı. Məsələn, onun artıq müəllimin şkolası, məktəbi görün hardan gəlir, kökü çıxır. Məşhur skripka ifaçıların ən belə güclü müəllimi şkolası Leopold Auer. Onun tələbəsi Şifer Blat, Suriyanın müəlliminin müəllimi Lyova Tışkovun müəllimi olub. Deməli, artıq bu məktəbin kökü, Suriya ifa etdiyi, yəni o məktəbin kökü gəlir. Yəni dünyanın ən məşhur skripka pedaqoquna, ifaçısına gedir. Ona görə də bax belə uşaq idealıdır, bəli. Çünki bilir. Yəqin ki, həm özündə bu çox önəmlidir. Müəllim işi bu görür. Sənətdə bəli, çox önəmlidir. Mən özüm də müəllim olaraq artıq 16 tələbələrim, şagirdlərim Azərbaycana beynəlxalq müsabiqələrdə 16 dənə birinci yeri qazanıblar. Maşallah. Hələ tələbəli dövrlərdən Milli Konservatoriyanı özümdə bitirmişəm. Birinci kursdan hələ müəllim çalışıram məktəblərdə və hələ birinci ildən ilk şagirdim artıq birinci yerləri qazanmağa başladı. Sonra magistraturaya daxil olarkən artıq məni Milli Konservatoriyada müəllim kimi saxladılar və ondan sonra tələbələrim də başladı yerlər qazanmağa. Natıva xanım, dediniz ki, məktəblərdə başladım çalışmağa birinci kursdan. Bax, bu istedadlı uşaqları necə kəşf etmək lazımdır? Burada valideynlər bəzən heç bilmir hara müraciət eləsin, uşağın istedadı var, heç bilmir varmı, yoxmu, amma həvəs var. Bax, nə tövsiyə edərdiniz valideynlərə? Siz o tələbələrinizi necə kəşf edirdiniz? Bütün valideynlərə tövsiyə edirəm ki, uşaq, hər bir uşaq musiqi ilə mütləq məşğul olmalıdır. İstedadı olsa da olmasa da. İstedad bizim uşaqlarda inanın ki, əksəriyyətində var. Yəni sonra kimdəsə çoxdur, kimdəsə azdır, amma yəni istəməsə davam etdirməz. İstənməsə, alınmasa, davam etdirməsin. Amma bunun o qədər xeyri var bu sənətin. Yəni, musiqinin uşağın inkişafında o qədər böyük. Estetik olaraq uşağın zövqü formalaşır. Dünya görüşü formalaşır. Dünya klassiklardan xəbəri olur. Yəni, bütün bir dəqiqə uşaqlar neynə məşğuldurlar? Boş vaxt olan kimi telefon əllərində, ya planşet filan. Amma onun həmin o boş vaxtı musiqiyə getsə, o, məsələn, həmin o planşetdə
YouTube'da başlayar axtarmağa, ifaçıların konsertleri ilə maraqlanmağa, ifaları ilə maraqlanmağa, artıq operalara başlayar getməyə. O tam başqa bir dönəmdə uşaq inkişaf edir. Yəni valideynlər sırf uşaq musiqiçi olmayacaqsa, ona musiqi lazım deyil kimi yanaşmamalıdır. Sadəcə uşağın dünya görüşünü artırmaq üçün və boş vaxtını səmərəli keçirməsi üçün musiqi onun mütləq həyatında olmalıdır. Yaş varmı məhdudiyyəti? Yaş məhdudiyyəti var. Nə qədər başlayaq? Yoxsa 15 yaşında da başlamaq olarmı musiqi ilə məşğul olmağa? Əslində özün üçün istəyirsənsə olar, heç vaxt gec deyil də. Yəni, любой bir yaşda musiqi ilə məşğul olmaq xeyri var, yəni ziyanı yoxdur. Amma ən yaxşısı olardı ki, o uşaq dövrlərdən. Artıq ana özü evdə görsə ki, uşağın qabiliyyəti musiqi işləndə başqa cürə üz ifadəsi dəyişir, rəqs eləməyində bilinir, mütləq yönəlsin bu yerə və mütləq düz məktəbi seçsin, düz müəllimi seçsin. Yəni, o müəllim də uşaqda o istidadı batırmamalıdır, dərəcə də inkişaf etdirməlidir. Yəni, uşaq belə inkişaf edir də. Yəni, heç vaxtı gec deyil. Bəli. O karantin dönəmində bir çox insanlar şikayət elədi ki, darıxdıq, bilmədik neyə, nə qədər boş oturmaq olar. Əslində, bax elə o yarım qalan arzularınız, o istəklərinizi həyata keçirmək üçün məncə əlverişli vaxtdır. Düzgün istiqamətdə həmin boş vaxtını yönəlsələr daha yaxşı olar. Məsələn, karantin bizə bir tərəfdən ziyan oldu, düzdür, uşaq məktəbə getmədi, uşaqlarla təmasdan qaldı. Səhnə, əslində, musiqiçilər səhnə görməlidir hər zaman. Mən özüm də səhnəsiz artıq adam sıxılır. Öyrəşmişik filarmoniyada konsertlər, səhnə hər zaman. İndi evdə oturuq, amma fikirləşdim ki, qabağıma məqsəd qoydum ki, Surənin yeni bir proqramını öyrənəcək. Onun üstündə artıq bir neçə proqramı. Mənim bacım rəqsə gedib. İndi onun da qızı var, çox belə, mənə elə gəlir ki, çox istedadlı uşaqdır, həm rəsim mənasında, həm də ki, ingilis dilində mahnını bütün dəqiqə bə dəqiqə ritminə düşərək ifa edir. Mən ona deyirəm ki, apar, 4 yaşı var. Siz üçün hiss eləyirsiniz. Mənim övladım, öz övladım, evdə fortepiano da var, skripka da var, gitara da var, hamısını aldırdı, eləcə də bütün idman alət, amma hamısına həvəsi bir aydır. Yəni, ondan başqa çox deyil. Bilirəm ki, bu uşağın beyni fərqli istiqamətdə işləyir. Amma kiçik uşaqlarda məncə onların biraz rəndələmək, yönətmək vacibdir biraz istedadı varsa. Hərdən hətta məcbur deyirəm ki, mənim bugün bunu bu qədərsə neçə saat çalmaz, infaydan bu işi, yəni bu yerin üstündə nə qədərsə oturub məşqəm. Bu da uşaqdır, bu da istəyir, məsələn, heyətdə düşsün, velosiped sürsün, oynasın. Çünki çox bir şeylərdə Suriyə qadağa qoyulur, məsələn, rolik sürmək, əl zədələnə bilər, topla çox oynamaq, musiqiçilərə hamısına belə bir qadağalar var. Amma, yəni, gələcəyi fikirləşirik isə uşaqlarımız. Mən tələbə yoldaşım var idim. 7 il fortepianoya keçmişdi və biz onlara gedin, dedik ki, Seva, nəsə bizim üçün ifa ilə də çox yaxşı alınırdı. Deyirdi ki, həmişə ki, tutu bilirsən, mən mama 7 il, mən 7 il fortepiano ağlaya-ağlaya getmişəm, nə deyir, 7 il, yəni hansısa bir ili fərqi olur, ağlaya-ağlaya gedib, ağlaya-ağlaya gəlmişəm, barmağıma döyədə öyrədiblər. Amma illər sonra, deyir, mən bugün anama minnətdaram ki, düzdə, həkiməm, yəni əlaqəm yoxdur, amma hansısa bir tədbir olanda və s. Bu əlavə bir bacarıqdır. Mən sizə bir müsbət tərəfləri çoxdur. Bir şey də söyləyim, bir dəfə radiyoda qulaşırdım, dünyada bir məşhur xirurg, yəni öz intervyusunu verirdi və ondan soruşurdular ki, siz necə oldu ki, bu sənətə gəldiniz? Deyir, məni bu sənətdə o cür məşğul etmək və profesional etməyi nə oldu ki, mən uşaqlıqdan pianist məni, valideynlər məcbur edirdilər ki, mən pianist olum və mən günümə 8 saat fortepiano qarşında otururdum, çətin qanmaları filan, işləyirdim, çalırdım və artıq mən gördüm ki, yox, mənim yolum başqadır, mən həkim olmaq istəyirəm, amma bunun nəticəsində mən öyrəndim, bir mövzunun üstündə saatlarla oturub işləmək, onu öyrənmək. Yəni, insan burada zəhmətkeşliyi öyrənir. Həmçində cərrahın əlləri də bağlı. Bəli, zəhmətkeşliyi, səbir, burada uşaq səbir yığılır. Xirurq üçün bu ən əsas. Bəli, bəli, bəli. O da məsləhət gördü ki, mütləqdir uşaqlarınızı musiqiyə yönəldin. Çünki insanda, necə şahmatda, mən çox şahmatda xoşlayıram, uşaqları şahmatda yönəldəndim. Bütün valideynlərə də məsləhət görəm ki, şahmata yönəldim uşaqları, musiqiyə yönəldim, musiqi deyilər vacib. Ümumiyyətlə, musiqi, yeni mahnılar eşitmək, dinləmək bunlar çox vacibdir. Niyə? Beyin inkişafı üçün və beyni gənc tutmaq üçün. Çünki beyin hər dəfə yeni mahnı eşidəndə, yeni notlar, yeni ifa, yeni sözlər
o mahnını anlamağa çalışır və bu da harada bir növ beynin məşqidir. Beyin hüceyrələri yenilənir. Bəli, məşqidir. Və biz keçirik bizim hər zaman yeni olan sponsorlarımızın vaxtına. Daha sonra söhbətimiz davam edəcək və sürənin daha bir ifası olacaq. Verilişimizin baş sponsoru sağlam mətbəxinizin açarı zeytun bağlarıdır. Gördüyünüz kimi zeytun bağları iki növ qablaşdırmadadır. Tünd rəngli qablaşdırma salatlar və soyuq qəlyanaltılar üçün, açıq rəngli qablaşdırma isə isti yeməklər üçün nəzərdə tutulub. Zeytun bağlarından istifadə edin, mətbəxiniz və ailəniz sağlam olsun. Sponsorumuz Azər Duzdur. Gördüyünüz bu şişə qablaşdırma süfrələrinizin bəzəyinə çevrilə bilər. Belə ki, bir çevrimlə yeməklərinizə duz əlavə edirsiniz və bu qabın içində duz bitdikdən sonra belə digər paketlərdən duz əlavə edərək Azər Duzdan təkrar-təkrar istifadə edə bilərsiniz. Azər Duz, sağlam nəsillər üçün. Kreativ hədiyə axtarışındasınızsa, mütləq Maleocik'a müraciət edin. Maleocik Art Design qrubu tabloların, əlcəklərin, saç aksesuarlarının və digər geyimlərinizin üzərində fərqli işlər yaradırlar. Belə ki, bu gördüyünüz gödəkçə buna bir nümunədir. Siz də belə fərqli hədiyələr etmək istəyirsinizsə və öz geyimlərinizdə fərqlilik yaratmaq istəyirsinizsə, Maleocik Instagram səhifəsinə daxil olub sifariş etməyiniz kifayətdir. Karantində bir çox şikayətlərlə bağlı, artıq çəki ilə bağlı da şikayətlər almağa başladıq. Odur ki, siz artıq çəkidən əziyyət çəkirsinizsə, bu problemin səbəbini öyrənin və sizə uyğun, tərtib olunmuş menyu planı əldə edin. Bunun üçün mərkəzi klinikanın ambulatoriya şöbəsinə müraciət etmək kifayətdir. Siz invazi cihazını müayinədən keçəcəksiniz və analizlər verərək niyə kökəldiyinizi öyrənəcəksiniz. Ünvan Zərifə Əliyeva 5, telefon 050 242 0103. Baş sponsor Zeytun Bağları. Sponsor Azər Duz. Faydalı saat davam edir dostlar. Gözəl və istedadlı skripka ifaçısı Sura Rüfət bugün bizimlə bərabərdir və anası Natavan xanım da kanonda ifa edirsiniz. Natavan xanım və Natavan xanım da bizim birazdan kanonda gözəl bir musiqi ifa edəcək. Hələlik isə mən istəyirəm görüm bizim Orxanın yemək hazırlığı hansı mərhələdədir? Bizim yemək sobadadır hal-hazırda. Çox az dəqiqə qalıb ki, dəqiqələr qalıb ki, sobadan çıxardaq, demək olar, hazırdır. Deməli, biz bugün peynirli ət, can ətli hazırlayırıq. İngredientləri söyləyə zəhmət olmasa. Tərkibi qırmızı lobyadır. Mən qırmızı soğan işlətdim, kimsə adi soğan işlədə bilər. Can əti, biberlər. Can ətini kubik şəkildə doğradır. Xırda kubik, bəli, xırda kubik doğradım. Kimi istəyər, jülyen nəzi yüzünü doğrayar. Və soya soz vurdum, bazamik vurdum, bazamik soz vurdum, keçik vurdum. Əti yerləşdirdik qaynar tavaya, yağda qoydu. Ardıcılığı desək, əti qaynar qazana atdıq. Kimisi porsiyonu azısa tavada da eləyə bilər. Qaynar yağa atdıq əti, ardınca soğanı və sonra biberlər, pomidor, qırmızı lobya, keçub, duz, istiyot və soya soz, bazamik soz. Onlar hazır olandan sonra qabın altına lavaş düzdük və hazır olan yeməyi əlavə elədiyə görə üzərinə peynir və soba. Sobadan çıxanda üzərinə kahı qoyub, biraz keçubla bəzək verəcəyik. Bəli, gözə açalım. Sobadan 180 dərəcədə 5 dəqiqə qalacaq. 180-200 dərəcədə, bəli, 5-10 dəqiqə kifayət edir. Natama xanım, müsabiqələrdən danışaq, sürənin qatıldığı müsabiqələrdən və ümumiyyətlə xarici ölkələrə yəqin siz gedirsiniz onunla bərabər. Deməli, ilk beynəlxalq müsabiqə Suriya 6 yaşda olarkən keçirildi. İtaliya ilə Azərbaycanın birlikdə keçirilən beynəlxalq müsabiqə idi. Orada Suriya birinciliyi qazandı. Sonra ondan sonra bir dənə də beynəlxalq olimpiyada Ümid 2018 orada da birinciliyi qazandı. Sonra Gürcistanın Tbilisi şəhərində Suriya Vajı Çəçəva xatirəsinə həsr olunan beynəlxalq müsabiqədə Suriya birinci yeri gəndi qazandırdı və sonra Gürcistanın Azərbaycanda keçirilən Future Stars müsabiqəsində də Suriya birinciliyi qazandı və bu il isə Suriya dünyanın ən çətin müsabiqələrdən biri olan keçmiş Bravo müsabiqəsi adlanır, indi isə Grumi Aux. Yəni, skripaçılar üçün ən çətin yəni, müsabiqələrdən biri sayılır bu müsabiqə. O müsabiqədə Suriya, yəni biz ora onun videolarını göndərdik, ifasını göndərdik və Suriya seçim turunu keçdi və həmin müsabiqədə iştirak etməyə dəvət aldı və martda biz Belçikanın Brüssel şəhərinə getdik və orada Suriya müsabiqədə uğurlu ifa etdi
ve ikinci yeri kazandım hemen müsabakada. Burada yəqin ki yaş müəyyən yaş var, 9-10 yaş arası vesaire. Bəli, bəzi müsabakalarda Suriye 8 yaşda olarken 8-12 yaş arası olurdu. Bəzilərində hər müsabakanın öz qanunları var, 9-12. Bu müsabaka 9-11'di. Məsələn bu Novels et Oils, Yeni Ulduzlar adlı Fransa müsabakası. Bravo Grumiaux adlı müsabaka 8-10 yaş idi və orada bütün dünyadan ən güclü skripka ifaçıları qatılmışdı. Çünki bu müsabakanın belə prestiji var çox. Və hətta biz artıq uşaqların adları siyahıda dərc olunanda həmin səhifədə kimlər keçib seçim turunu. Biz başladıq o uşaqları YouTube'da izləməyə. Biz gördük ki, olduqca çox Suriya başladı həyəcan keçirtməyə. Japonya'dan, Kitaydan, onlar da bildiyiniz kimi çok güclü olur onların uşaqları, onlar çok səbirli otururlar, saatlerden işləyirlər. Ama bizim de uşaqlarımız çok istedadlıdırlar, yani çok duyumludular, yani o bizim milletin, bizim hamımızın kanında var. Bəli. Hatta o həmin uşaqlar, biz yani qorxduğumuz həmin o güclü uşaqlar Suriyadan sonraki yerleri kazandı, 3-cü yeri, 4-cü yeri və prezident diplomant aldılar. Bravo, doğrudan da fəxr etmək lazımdır. Ama yəqin ki sizin üçün de o anlar həyəcansız ötüşmür. Suriyanın hər çıxışı, hər konserti, elə bil ki, mən onu da öyrəşmişəm tələbələrim de ifa edəndə, müsabiqələrdə fiyat söylədiyim kimi. Tələbələrim artıq 16-dən 1-ci yer laureatlardılar, həm də 3 dənə Grand Prix gətiriblər Azərbaycana və sayısız hesabsız 2-ci, 3-cü yerlər də var. Hər onları ifa edəndə deyirəm ki, gözüm çıxıb ifa edəndə. Suriyə isə ondan 10 dəfə artıq həyəcan olur. Bir valideyn kimi. Amma sizə oxşamır. Hə? Suriyə, papaya oxşursan? Yox. Maşallah. Allah saxlasın. Natma xan, bugün biraz bir məsələ də var ki, okay, biz uşaqları yönəltməliyik musiqiyə, amma uşaqların da biraz böyle psixotipi musiqiyə və bu məsələlərə yanaşması dəyişib. Hamı TikTok, Instagram və digər sosial şəbəkələrdə bir anda belə boom effekti yaradıb populyar olmaq istəyir. Və çox vaxtı müraciətlər məhz buna görədir ki, təməl bir iki şeyi öyrənim, sonra nəsə edim və yüngül yolu seçirlər də, Hasan yolu. Bəzən də nail olurlar bunlara. Yəni bir də görürsən ki, baxış yüz minləri keçir və sənə, amma elə də araşdırsan dərindən qabında çox da bir şey yoxdur. Yəni, ümumiyyətlə, bu mövzuda nə düşünürsünüz sizin bir valideyn olaraq? Əslində bu işlər çox vaxt, yəni uşağın çox vaxtını alır və əsas işlərdən yayınlandırırdı uşağın içi deyərlər. Məsələn, Suriyə bu Grumiaux adlı müsabiqəyə hazırlaşanda bilirdim çox ciddi müsabiqədir. Suriyanın indiyə üçün, məsələn, məktəbdə bu yaşda çox uşaqların telefonu var. Suriyanın telefonu, mobil telefonu yoxdur. YouTube kanalı var mı Suriyanın? Bax, siz kanalı o uşaqları izlədiniz YouTube kanalında. Bəli, bəli, YouTube kanalı var. Amma orada biz ancaq bunun yaxşı ifalarını, tədbirləri, belə bir işləri paylaşırıq. Bəli. Və həmin ərəfələr mən öz telefonumdan, bu da like-la maraqlanırdı, TikTok-la dediyimiz kimi. Mən hamısını bunların sildim, bütün oyunları falan. Hətta on gün ərzində, məsələn, yarım saat vaxtı olurdusa, onu da, məsələn, ləğv etdim. Və məqsəd qoyduq ki, bir müsabiqəyə hazırlaşmalı. Çünki başqa cürə alınmır artıq. Zəhmət, əmək, bəli, zəhmət, gözəl nəticə. Yeməyiniz? Zəhmətsiz oldu, yoxsa zəhmətli oldu? Dünya müsabiqəsi qədər yəqin ki, zəhmətli olmadı. Surənin yanında daha həyəcanlı oldu. Həmcə sərbəst oluram bu günlər. Həyəcanlı oldu. Surə yarım media həyəcanlı. Amma aşpazlar da çox böyük konkurslarda iştirak edir və bizim uşaqlar var ki, məsələn, onlar orada məsəl üçün bizim Rüfət var, bizim Kulinariya Mütəxəssislər Assosiasiyasının idarə heyətindədir. Orxan, Sərxan, Rüfət. Məsələn, İtaliyada bir yarışmaya qatılmışdı. Hələ də Rüfətə oradan təkliflər gəlir. Bu sevindirici haldır. Hər sahədə nəticə olaraq sən ölkəni təmsil edirsən, ölkə adına çıxış edirsən və nə gözəl ki, nəsə bir nailiyyət əldə edə biləsən. Yeməyimizin təqdimatını edək, tamaşaçılarımız görürlər, resept ekranlarda var, yəni Orxan izah etdi biraz əvvəl ki, əti öncə yağda qovururuq qırmızı soğanla, sonra digər ingredientləri əlavə edirik, sonra da Holland peyniri ilə sobaya yerləşdirir şüşə qabda, lavaş da sadəcə dekor üçün. Bəli, olsa da olar, olmasa da olar.
Ümumiyyətlə, bir çox insanlar düşünür ki, mən pəhrizdəyimsə, mən istədiyim qədər lavaş yiyə bilərəm. Yox, əslində 60, siz 50 gram lavaş yediğiniz zaman 2 dilim çörək yemiş olursunuz, bunu unutmayın. İstənilən halda miqdar önəmlidir yediğiniz hər bir qidanı. Mən də elə bilirdim, keçən dəfə sizin Instagram səhifəmdə, yəni çox belə müzakirəyə səbəb oldu mövzu. Amma olsun, mariflənmək, öyrənmək heç vaxt gec deyil. Biz keçirik hal-hazırda sponsor vaxtımıza, daha sonra Natavan xanımın ifasına işləyəcəyik. Verilişimizin baş sponsoru Zeytun Bağları'dır. 2005-ci ildə bazarda olan və bir çox dünya brendlərinə meydan oxuyan Zeytun Bağları Abşeronda xüsusilə sizin üçün yetişdirilmiş zeytunlardan tam təbii şəraitdə sıxılaraq hazırlanır və marketdən süfrələrimizə gəlir. Sağlam mətbəxinizin açarı Zeytun Bağları'dır. Gəldik verilişimizin sonuna dostlar. Sonda Natəman xanım Həsənovanın kanonda ifası olacaq. Amma mən istəyirəm, çox qısa da olsa biz bir klip haqqında danışmağı unutduq. Vətənpərvərlik mövzusunda klip çəkilib, o haqqda danışaq. Bu klipdə, yəni ilk öncə mən söyləmək istəyirdim ki, 100-ə yaxın qanun ifaçısı qatılıb və hələ tələbəli illərindən bir arzum vardı ki, bir mövzu, hansı bir tədbirdə, hansı bir mövzu ilə bağlı bütün qanun ifaçıları bir araya toplarsınlar və bir kompozisiyanı ifa etsinlər. Elə də uşaqlıq da dövründən, hələ bu 90-cı illərin faciəsi, 92-ci ilin faciəsi, 20 yanvar faciəsi, Xocalı soyqın faciəsi hər zaman hamımızın necə ürəyində, yaralı yerimizdir və o yəni o faciə ilə bağlı bir kompozisiya ifa etmək istəyirdim və günlərin bir günündə bir əsər duydum, yəni skripka ifaçısının repertuarında, David Garrett'ın repertuarında bir əsər eşitdim. Bu, Carl Jenkins'ın Palladio əsəri idi və artıq əsəri duyduqca, qulaşdıqca, artıq gözümün önündə bu faciələr canlanırdı. 20 yanvar faciəsi, Xocalı soyqının faciəsi və elə bir qərara gəldim ki, məhz bu əsər üzərində, bu kompozisiya üzərində mən bu şagirdləri və tələbələri, bütün Bakıda fəaliyyət göstərən bütün şagird və tələbələri bir araya toplamalıyam və məhz bu hamımız üçün yaralı bir mövzu olan bu mövzu üzərində bir klip çəkilməlidir. Və nəhayət klip baş tutdu. Klipin əsas məqsədi, klipin ideyası, yəni orada Holokost soyqırımdan söhbət gedir və Xocalı soyqırımı, yəni 20-ci əsrdə baş verən soyqırımlar barədə yazı gəlir və orada yəni yahudilərə qarşı törətdiyi soyqırımı və erməni daşnaqların bizim xalqımıza qarşı törətdiyi soyqırımlar göstərilir. Klipin əsas məqsədi isə bütün geniş dünya musiqi ictimaiyyətinə erməni daşnaqların bizim xalqımıza törətdiyi zülmləri çatdırmaqdan ibarətdir. Təşəkkür edirik. Yaş hər kəs öz olduğu yerdə, çalışdığı mövqeydə bu mövzuda nəsə edə bilsə, bu səsimizi dünyaya duyurmaq üçün vətənpərvər ola bilsək və əminəm ki, amma son hadisələr göstərir ki, doğrudan da vətənpərvərlik bizim ruhumuzdadır, qanımızdadır, içimizdədir. Natəman xanımın ifasını biz eşitmək istəyirik. Kanonda Natəman xanım Həsənova, Sürənin anası bizə indi ifa edəcək, gözəl bir musiqi olacaq. Gəlin bərabər dinləyək, siz sözünüzə yaxşı baxın, canınız sağlam, işiniz avan, sadınız isə faydalı olsun.
Baş sponsor Zeytun Bağları. Sponsor Azerdoğuz.